Herkese salam. Biz bu videodan GraphQL nədir ona baxacağıq. GraphQL ümumiyyətlə REST API-dən fərqləri nələrdir? GraphQL belə baxsaq, REST API-dan belə client/post/comments/authors deyərək biz bir JSON formatında nəticə alırıq. Amma daha doğrusu GraphQL-də bu client məsələn sorğu atır. Bu sadəcə bir endpoint olur və bir endpoint üstündən istədiyi belə deyim, nə axtarırdısa, onu da rahatlıqla tapır. Bu isə post şema və comment şema və author şema nəticəsində olur. İndi bunun arasındakı fərqlərə daha çox baxsaq, REST API-də dediyimiz kimi çoxlu endpoint oldu. GraphQL-də isə tək endpoint oldu. REST API-də hər endpoint sabit data qaytarır. GraphQL-də isə client ehtiyacına görə data seçə bilir. REST API-də overfetching və underfetching olur. Bu da nə deməkdir? Məsələn, bayaq dediyim kimi sabit data qaytarır. Məsələn, mən bir postun sadəcə ID-sini və image-ni istəyirəmsə, o mənə onun user-ında, title-ında və s. qaytarır. Bu isə overfetching adlanır. Underfetching isə, məsələn, mən bir query, bir request-dən ala biləcəyim nəticəni mən gərək 2 request edeyim, o şəkildə alım. Bu isə underfetching adlanır. Və GraphQL-də REST API-də get, put, post, delete istifadə olunur. GraphQL-də isə query, datanı seçmək üçün query, update, delete eləmək üçün, datanı mutasiyaya uğratmaq üçün belə deyək, mutation və subscription-a istifadə olunur. Subscription haqqında birazdan danışacağıq. Daha sonra REST API-də yenə dediyimiz kimi overfetching olduğuna görə daha çox networking-ə ehtiyac ola bilər. More benefits. GraphQL-də isə bir client istədiyin nəticəni ala bilir deyə networking az olur, amma bunun da yenə bəzi belə deyək, dezavantajları var. Ona da yenə birazdan baxacağıq. REST API-də real-time dəstəkləməsi üçün əlavə həllər lazım olur. WebSockets, GraphQL-də isə subscription ilə real-time data axını gerçəkləşir. O arxa planda, yəni WebSocket-ə həll eləyir. İndi dediyim kimi GraphQL-dən yenə öz dezavantajları da var. Nədir? Rate limiting. Rate limiting REST API-də məsələn bir endpoint-ə limit qoymaq asandır, ancaq GraphQL-də sadəcə bir endpoint olduğuna görə GraphQL ona görə rate limiting çətin olur. Caching əlavə olaraq çətin olur. Nested querylər databazanın performansını aşağı sala bilər. Nə deməkdir? Nested querylər deyir, məsələn, mən bir postun çağırıramsa, məsələn, user çağırıramsa, məsələn, user ilə bir yerdə onun tutaq ki, postuna çağırıram, daha sonra onun title-ını və s. Bu nested querylər databazanın performansını aşağı sala bilər. Burada GraphQL-i qurmaq REST API-dan daha yorucu olur. Yəni bu elə saydığımız səbəblərə görə, yəni əgər səhv qurulubsa, məsələn bu şemalara falan səhv yazılırsa, yəni o səbəbdən yəni performans aşağı düşə bilər. Ona görə yəni sistem dizaynerliyi yenə çox yaxşıdır burada. İndi Java-da implementasiyasına keçək. Burada bir entity yaratmışıq. Yəni ID-si, name-i, rolu demişəm və inam yaradıb rollar əlavə eləmişəm. Daha sonra player servis bu adi kod əməliyyatlarıdır. Yəni burada dəyişən heç bir şey yoxdur. Sadəcə əlavə 2 data yaratmışam. Əsas buradan bu bayaq danışdığımız şemalar buradan type hər entity üçün yaratmaq lazımdır. Player və inam üçün də player role. Burada birinci məsələn nə yazır? ID, string name yazır. Amma burada isə tərsinə yaradırıq. Bu nida içərisində, yəni bu ID mütləq olmalıdır deməkdir. Daha sonra mutation, datanı mutasiyaya uğratmaq üçün, querylər, datanı seçmək üçün find all, get one. Bir də burada mənə geri qaytarda, yəni return value-ları yazmışıq. Player mənə qaytarsın, bu da mənə player qaytarsın. Delete üçün biz burada void yaza bilmirik deyə
boolean qaytarsın demişəm. Find all bu deməli bu belə mötərizə yazanda mənə list şəkildə qaytarsın nəzərdə tutmuşuq. İndi kontrollara baxaq. Kontrollarda isə get mapping yoxdur. Onun yerinə query mapping deyirik və put, post, delete yoxdur. Onların yerinə hamısı mutation mapping ilə əvəz olunur. Daha sonra fast variable və ya request param da yoxdur. Onların hamısının yerinə biz arqumentlə əvəz edirik. İndi gəlin test eləyək. Baxın, sadəcə bir endpointdən gedir hər şey. Məsələn, find all, id, name, birinci üçünü də çağıraq. Və belə bu şəkildə gəldi nəticələr. Məsələn, mən rol gəlsin istəmirəm və query-yə basıram və bu şəkildə gəlir. Eyni zamanda biz create eləyə bilərik, update eləyə bilərik. Məsələn, name, dosya tag olsun və bu qaytar. Məsələn, name qaytarmasını desək, name ümumiyyətlə create eləmə desək, yenə eləməyəcək. Və s. Burada mən desə 2 dənə data yaratmış oldum. İndi find all-a baxaq. Baxın, bu şəkildə hər hamısı yarandı. Daha sonra gəlin bir dənəsini delete eləyək. Bu dördüncüsünü silmək istəyirəm. Find all eləyək. Və dördüncü silinmiş oldu. Biz əlavə olaraq bu şəkildə 2 line əlavə eləyib bu URL-dən də GraphQL test edə bilərik. Yəni öz querylərimizi və mutationlarımızı Postman yerinə burada yaza bilərik. Burada məsələn querylər var. Burada my query desəm, sadəcə gedib burada query run eləyəcək. Məsələn, burada role da gətir desəm, my query, my mutation desəm, gəlib bunu run eləyəcək. Baxın, bunu demişəm ki, create elə və gəlin baxaq, create elədimi? Find all, my query və bu şəkildə də yeni bir datanı əlavə etmiş oldu.